Bremen çalğıçıları. Çox illər bundan qabaq yer üzündə bir dəyirmançı yaşayırdı. Dəyirmançının bir ulağı vardı. Çox yaxşı, ağıllı, güclü ulaqdı. Ulaq dəyirmanda çox işlədi, belində un tayları daşıdı və axır ki qocaldı. Sahibi gördü ulaq gücdən düşüb, daha işə yaramır, odur ki onu evdən qovdu. Ulaq qorxdu, fikirləşdi ki, indi neyniyim, hara gedim? Qocalıb əldən düşmüşəm. Sonra öz-özünə dedi, gedərəm Bremen şəhərinə, orada küçə çalğıçısı olaram. Elə də elədi, getdi Bremen şəhərinə. Ulaq yolla gedir, anqırırdı. Bir də gördü, yolda bir ov iti uzanıb, ağır-ağır ləhləyir. Ulaq soruşdu, niyə belə ləhləyirsən, ay it, nə olub sənə? İt dedi, yorulmuşam, uzun yol qaçmışam, təng nəfəs olmuşam. Ulaq soruşdu, niyə belə qaçmısan ki, ay it? İt dedi, mənə rəhmin gəlsin, ay ulaq. Ovçunun yanında çox yaşadım. Çöllərdə, bataqlıqlarda, ov quşlarının arxasınca qaçdım. İndi qocalmışam, daha ova yaramıram. Sahibim də məni öldürmək fikrinə düşdü. Mən də qaçmışam. İndi neynəyəcəyəm, onu bilmirəm. Ulaq ona belə məsləhət verdi. Gedək mənimlə Bremen şəhərinə, orada küçə çalğıçısı olarıq. Sən bərk hürürsən, səsin yaxşıdır. Sən həm oxuyarsan, həm də təbil çalarsan. Mən də həm oxuyaram, həm də gitara çalaram. İt dedi, nə deyirəm ki, gedək. Onlar qoşa getdilər. Ulaq gedə-gedə anqırır, it də gedə-gedə hürürdü. Az getdilər, çox getdilər, birdən gördülər ki, yolun üstündə qəmli, kədərli bir pişik oturub. Ulaq ondan soruşdu, niyə belə qəmlisən? İt də ondan soruşdu, niyə belə kədərlisən? Pişik dedi, mənə rəhminiz gəlsin, ay ulaq, ay it. Öz sahibəmin yanında uzun illər yaşadım. Siçovul tutdum, siçan tutdum. İndi daha qocalmışam, dişlərim kütləşib. Sahibəm gördü ki, daha siçan tuta bilmirəm, məni çayda batırmaq fikrinə düşdü. Mən də evdən qaçdım. İndi neyniyim, neynən dolanım bilmirəm. Ulaq ona da məsləhət verdi. Gedək bizimlə, Bremen şəhərinə, ay pişik, orada küçə çalğıçıları olaq. Sənin səsin yaxşıdır, həm oxuyarsan, həm də skripka çalarsan. İt həm oxuyacaq, həm də təbil çalacaq. Mən özüm də oxuyacağam, həm də gitara çalacağam. Pişik dedi, nə deyirəm ki, gedək. Bir-birinə qoşulub yola düşdülər. Ulaq gedə-gedə anqırır, it hürür, pişik də miyavuldayırdı. Az getdilər, üz getdilər, bir həyatın yanından keçəndə gördülər darvazanın üstünə bir xoruz qonub bəkdən çığırır. Quqquluqu! Ulaq ondan soruşdu, niyə belə çığırırsan ay xoruz? İt ondan soruşdu, sənə nə olub belə? Pişik soruşdu, bəlkə sənin xətrinə dəyiblər? Xoruz dedi, mənə rəhminiz gəlsin, ay ulaq, ay it. Ay pişik, sabah mənim sahiblərim gilə qonaqlar gələcək. Mənim sahiblərim məni kəsib, şorba bişirmək istəyirlər. İndi mən neyniyim? Ulaq dedi, ay xoruz, gedək bizimlə Bremen şəhərinə, orada küçə çalğıçısı olarıq. Səsin yaxşıdır, sən oxuyub balalayka çalarsan, pişik oxuyub skripka çalar, it oxuyub təbil çalar, mən də oxuyub gitara çalaram. Xoruz dedi, nə deyirəm ki, gedək. Hamısı bir yerdə yola düşdü. Ulaq gedə-gedə anqırır, it hürür, pişik miyavıldayır, xoruz da banlayırdı. Az getdilər, çox getdilər, bir də gördülər ki, gecə düşüb. Ulaqla it iri bir palıdın altında uzandılar, pişik budağa dırmaşdı, xoruz isə ağacın lap təpəsinə qonub, oradan ətrafa baxmağa başladı. Baxdı, gördü ki, yaxınlıqda bir yerdən işıq gəlir. Qışqırdı, işıq yanır. Ulaq dedi, gərək öyrələ görək bu nə işıqdır, bəlkə yaxında ev var. İt dedi, bəlkə bu evdə ət də var, nə yeyərdim. Pişik dedi, bəlkə bu evdə süd də var, nə içərdim. Xoruz dedi,
Bəlkə bu evdə darı da var, nə dənləyərdim. Onlar durub işıq gələn yerə getdilər. Çəmənliyə çıxanda gördülər burada bir ev var, pəncərələrindən də işıq gəlir. Ulaq evə yaxınlaşıb pəncərədən içəri baxdı. Xoruz soruşdu, orada nə görürsən Ulaq? Ulaq dedi, görürəm ki, stolun arxasında qoldurlar oturub, yeyib içirlər. İt dedi, necə yemək istəyirəm? Pişik dedi, necə içmək istəyirəm? Xoruz dedi, quldurları evdən necə qovaq? Fikirləşdilər, tapdılar. Ulaq qabaq ayaqlarını pəncərəyə qoydu, it onun belinə çıxdı, pişik itin belinə qalxdı. Xoruz da uçub pişiyin başına qondu. Hamısı birdən çığırdı. Ulaq anqırdı, it hürdü, pişik miyavuldadı, xoruz da quqquluqu banladı. Qışqırıb pəncərədən içəri yumbalandılar. Quldurlar qorxub meşəyə qaçdılar. Ulaq, it, pişik və xoruz stolun ətrafına yığışıb yeməyə girişdilər. Yedilər, içdilər, doydular, yıxılıb yatdılar. Ulaq həyətdə samanın üstə uzandı. İt qapı ağzında sərələndi. Pişik isti sobanın üstündə yumrulandı, xoruz da uçub darvazaya qondu. Onlar evin işığını söndürüb yuxuya getdilər. Quldurlar qalın meşədə oturub, ağacların arasından evlərinə baxırdılar. Gördülər ki, evdə işıq söndü, qaranlıq oldu. Quldurlardan birini göndərdilər ki, görsün evdə nə var, nə yox. Bəlkə nahaq yerə belə qorxublar. Quldur evə yaxınlaşdı, qapını açdı, mətbəxə girdi. Gördü ki, sobanın üstündə 2 işıq gəlir. Fikirləşdi ki, yəqin közdür qızarır. Çırpı alışdırmaq istədi. Çırpını közə batırdı, demə pişiyin gözləri imiş. Pişik hirsləndi, yerindən sıçradı, fıf eləyib pəncəsini quldura çırpıb cırmaqladı. Quldur qapıya cumdu, orada it onun ayağından yapışdı. Quldur həyətə qaçdı, orada ulaq ona təpi atdı. Quldur darvazaya yüyürdü, orada da xoruz var səsi ilə banladı. Quqquluqu! Quldur dabanına tüpürüb meşəyə sarı götürüldü. Yoldaşlarının yanına çatıb dedi, bəlaya düşmüşük. Bizim evə qorxulu nəhənglər doluşublar. Birisi uzun barmaqları ilə üzümdən yapışdı, o birisi bıçaqla ayağımı kəsdi, üçüncüsü ağacı belimə çırpdı, dördüncüsü də arxamca çığıldı, oğrunu tutun. Quldurlar dedilər, vay, tez qaçıb canımızı qurtaraq. Quldurlar bu meşədən bir dəfəlik qaçıb getdilər. Bremen çalğıçıları, ulaq, it, pişik və xoruz onların evində şad-xürrəm yaşamağa başladılar. Əgər bu hekayəni bəyəndinsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutma. Yeni nağıllarda görüşənədək, sağ olun uşaqlar.